elektrikli avtomobillərə enerjinin yüklənməsi 3 cür bir versiyası var. Bu versiyalardan birinci ən sadə olaraq evlərdə və yaxud da ki, hər hansı bir yerdəki elektrik mənbəyinə qoşularaq birbaşa yüklənməsidir. O da BMS denilən battery management system, yəni batareyaların idarə olması sistemi. Hər bir batareyaya individual olaraq lazımi voltajı və lazımi gücü ötürüb temperaturuna uyğun olaraq idarə edir. Başqa yüklənmə sistemi isə günəş panellərindən istifadə etməkdir. Günəş panellərindən istifadə edə bilirsiniz, o da sizi tamamilə bir nöqtədə durmadan hərəkətli anda enerji yükləməsi səbəb olur. Üçüncü variant isə wireless charging sistem deyilir. Bu da ki, bir naqilsiz olaraq dalğa boyları ilə batareya sisteminə enerjinin köçürülməsidir. Günümüzdə Almaniyadakı yolların ən sağ şəritində batareyaları doldurmaq üçün naqilsiz olaraq enerji ötürmək sistemləri quraşdırılıb. Yəni siz yolda gedərkən ən sağ şəritə keçirsiniz, bu şərit üzərində hərəkət edərkən 60 saatdə 60 dənə sürət limiti var. Bu həm hərəkətdə, həm də eyni şəkildə də ən yüksək sürətdə batareyaları doldurmaq mümkündür.